Taleyim üzümə gülmədi mənim. Saldı azarlardan azara məni. Belə yazılıbmış qismətim demə. Qoydu diri-diri məzara məni. Kimə can dedimsə durdu qəstimə. Nə qədər dərdi var töhdü üstümə. Özgələr qızındı mənim istimə. Salıbdı bax belə ahzara məni. Dünyanın öz qanın öz qaydası var. Zamin, gileylənmə nə faydası var. Hər dərdin dərmanı öz dəvası var. Yetirin əlacım o yara məni.